Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Əsla düşünməyin ki, Rusiyanın güzəşdə getməsindən bir dəfə istifadə edəndən sonra bundan daima faydalana biləcəksiniz. Ruslar həmişə əldən verdiklərini geri qaytarırlar və onlar gələndə imzaladığınız anlaşmalara güvənməyin. Həmin anlaşmalar yazıldıqları kağıza belə dəyməz. Otto von Bismarck əsrlər əvvəl belə demişdi və tarix göstərir ki, onun sözləri aktuallığını itirməyib. Milli Aza istinadən xəbər veririk ki, Azərbaycanda Laçın rayonunda Laçın dəhlizinə alternativ olacaq yolun tərkib hissəsi olan körpünün inşasına başlanıb. Körpü Həkəri çay üzərindədir. 2020-ci ilin noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üç tərəfli bəyanatın şərtlərinə görə Laçın rayonunun və eyni adlı şəhərin Azərbaycan silahlı qüvvələrinin tam nəzarətinə keçməsinə 1 il 10 ay qalıb. Ermənistandan Azərbaycanın Xankəndi şəhərinə Rusiyanın sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazidə olan məkana gedən dəhlizə alternativ yol çəkilməsi Murovdağda tunel çəkmək istəyi təbii ki, sülh məramlı fəaliyyət çərçivələrindən kənara çıxan məqamlardır.